Millət vəkili Eldar Quliyevə məxsus olduğu deyilən şirkətlərin bir qisminin siyahısı yayılıb. Bu barədə araşdırmaçı jurnalist Cavanşir Həsənli məlumat verib. Onun iddiasına görə adlarını çəkəcəyimiz şirkətlər Eldar Quliyevin kürəkəni Səfərov Abbas Tofiq oğlunun adına açılıb. Kapitol MTK, Epods Bakı MMC, Hayt Kontrakt, Monolit Aqva, Elegant M, Art Puzzle, Planet Tur MMC, qeydiyyat ünvanları Nəsim rayonu, Bülbül prospekti, ev 65A, mənzil 17. Super Servis, Ukrayna, Odessa şəhəri. Bundan başqa, Nəsimi bazarının yanında tikilmiş 16 mərtəbəli binanın tikintisi deputata və kürəkəninə məxsus Kapitol mənzil tikinti kooperativi tərəfindən həyata keçirilib. Həmçinin Mərdəkandakı Kervan Palası otelin də deputata məxsus olduğu iddia olunur. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.